Hörmətli tələbələr və əziz dinləyicilər, bugün mən Sumqayıt Dövlət Universiteti İnformatika Kafedrasının baş müəllimi Salmana Məlahət sizə Microsoft Access verilənlər bazasının idarəetmə sistemlərin, yəni proqramının əsas işçi interfeysi, əsas komponentləri, obyektləri və bəzi obyektlərlə sadə əməliyyatların yerinə yetirilməsi qaydaları ilə sizi tanış edəcəm. Keçən mövzumuzda biz informasiya sistemləri və verilənlər bazası haqqında məlumat verdik. Qeyd etdiyi informasiya sistemləri istifadəçilərin informasiyaya olan tələbatını ödəmək məqsədi ilə yaradılırdı və informasiya sistemlərinin yaradılması verilənlər bazası konsepsiyası əsasında yerinə yetirilirdi və verilənlər bazasının yaradılması üçün istifadə olunan proqram vasitələri verilənlər bazasının idarə etmə sistemləri adlanır. Bir çox verilənlər bazasının idarə etmə sistemləri adlanan proqramları var. VBase dedilər qısa şəkildə buna. Məsələn, DBase, FoxBase, Clipper, Paradox və s. Yəni, daha mürəkkəb bazaların yaradılması və idarə edilməsi üçün isə məsələn, Oracle, SQL, MySQL və s. Qeyd etdiyimiz bu, deməli, VBase adlandırdığımız proqramlardan istifadə olunur. Bunlardan geniş tətbiq olunanlardan biri də Microsoft Office proqramlar paketinə daxil olan Access verilənlər bazasının idarə etmə sistemidir. Qeyd edək ki, keçən mövzuda da qeyd etdik ki, informasiya sistemləri lokal şəkildə yaradıla bilər, lokal informasiya sistemi və paylanmış informasiya sistemi. Access verilənlər bazası əsasən lokal informasiya sisteminin yaradılmasında istifadə olunur, yəni bir kompüterdə reallaşdırılır. Yəni, verilənlər bazasının mərkəzləşdirilmiş idarə olunmasını və verilənlərə müraciəti təmin etmək üçün lingvistik və proqram vasitələrindən ibarət komplekslərdir verilənlər bazasının idarə etmə sistemləri və Microsoft Office proqram paketi də müxtəlif növ informasiyanın toplanmasına, sistemləşdirməyə, verilmiş şərtlərə əsasən obyektlərin axtarışına, çeşidlənməsinə, saxlanmasına, yəni onların deməli verilənlərin müxtəlif formalarda, müxtəlif strukturlarda deməli strukturlaşdırılıb yadda saxlanılmasına, həmin verilənlər əsasında sorğuların və hesabatların yaradılmasına imkan verir. Verilənlər bazasının Access verilənlər bazasının idarə etmə sistemini yükləmək üçün MS Office proqramlar paketinin yüklənmə qaydası eyni ilə deməli, Access proqramı üçün də keçərlidir. Yəni, bütün Office proqramlar necə yüklənirsə, Access proqramı da eyni qaydada yüklənir. Bunu keçən mövzularda qeyd etdiyim üçün bugün təkrarlamayacağım. Yəni, Start menüsundan istifadə edərək MS Access proqramı yerləşdirilə bilər, qısa yolundan istifadə olunaraq yüklənilə bilər. İşçi stolun kontekst menüsündən istifadə edərək, yəni new əmrindən istifadə edərək deməli, verilmiş verilənlər bazası yaradıla bilər. Qeyd edək ki, Access proqramının ilk dəfə yükləndikdə belə bir pəncərə açılır və biz bunu birazdan proqram üzərində yerinə yetirəndə bunu bir daha əyani surətdə sizə göstərəcəyik. Bax, deməli, Microsoft Office, Microsoft Access proqramlar, baxın, bu əmrlər ardıcıllığı yerinə yetirilir və belə bir pəncərə açılır. Microsoft Office digər proqramlarına, yəni Microsoft Office-in digər proqramlarından fərqli olaraq bu proqramı işə saldıqda hazır sənəd hələ yaradılmır. Yəni biz Word-ü yükləyəndə gördük ki, Word-ü yükləyirik boş bir, deməli sənəd öz avtomatik olaraq susma prinsipinə görə proqram sənədi yaradır və sənədə dokument bir adı verir. Excel-də də bu eyni məsələ idi, PowerPoint-də də eyni şeydir. Yəni bir ilkin olaraq həmin proqramın öz obyektini susma halında faylını yaradır. Amma burada isə biz əvvəlki mövzuda qeyd etmişdik ki, verilənlər bazasına müxtəlif tipli obyektlər daxil ola bilər. Ona görə də biz əvvəlcə verilənlər bazasını yaratmaq üçün bu pəncərə gəlir və biz buradan verilənlər bazasını müxtəlif üsullarla yarada bilirik. Yəni verilənlər bazasını yaratdıqdan sonra onun içərisindəki obyektlər yaradılmağa başlayacaq. Bax, bu pəncərədən gördüyümüz kimi blank database, yəni boş verilənlər bazası da ola bilər və müxtəlif mövzulara aid hazır şablonlardan istifadə edərək verilənlər bazaları da yaratmaq olar. Deməli, boş verilənlər bazasını yaratmaq üçün fayl menüsünün new əmrindən istifadə olunur. Yəni, həmin bundan öncəki pəncərədəki həmin fayl
menüsün new əmrini sıxdıqda açılan pəncərə idi. Həmin pəncərədə blank deməli desktop database əmrini seçdikdə bax bu boş verilənlər bazasını yaradır. Yəni biz sıfırdan başlayaraq hazır şablonlardan istifadə etmədən verilənlər bazasını yarada bilərik. Proqram avtomatik olaraq bazaya database 1, ikincini açdıqda database 2, üçüncünü açdıqda database 3 və s. adları verir. Və biz burada file name hissəsinə daxil olub öz istədiyimiz adı daxil edə bilərik və deməli create düyməsini sıxdıqda ya buradakı adla və yaxud da bizim daxil etdiyimiz adla verilənlər bazası yaradılır. Verilənlər bazasının aksis verilənlər bazasının idarə etmə sisteminin faylının genişlənməsi hal-hazırda ACDB-dir. Lakin əvvəlki versiyalarda 2007-2010-cu illərin versiyasında genişlənmə .mdb idi. Amma 2010-cu il versiyasından sonra Axis proqramının fayllarının genişlənməsi .akdb şəklində qeyd olunur. Və qeyd edirik ki, Great düyməsini sıxdıqdan sonra deməli, proqram pəncərəsi bax, bu şəkildə proqram pəncərəsi açılır. Və qeyd edək, proqram pəncərəsi açıldıqda burada navigation hissəsi var. Bunu yenidən birazdan proqram üzərində tətbiq iş gördükdə əyani sürətdə sizə göstərəcəm. Bax, burada navigation hissəsində biz gördüyümüz kimi bir dənə obyekt, table var. Table obyekti, bir cədvəl obyekti var. Cədvəl obyekti bütün verilənlər cədvəllərdə saxlanılır. Digər obyektlər cədvəl verilənlər əsasında yaradılır. Yəni, ilk öncə verilənlər bazasında biz verilənləri, daxil edəcəyimiz verilənləri özündə saxlayan cədvəlləri yaradırıq. Digər obyektlər, onlara törəmə obyektlər deyirlər. Törəmə obyektlər isə cədvəl verilənlər əsasında təşkil olunur. Axis proqramı vasitəsilə 7 obyekt tipi yaratmaq olar. Bundan öncəki slaytda qeyd etdiyim kimi, ən əsas obyekt cədvəllərdir. Bütün verilənlər cədvəllərdə saxlanılır. Digər obyektlər isə cədvəl verilənlər əsasında yaradılır. Yəni, bunlara nəyi misal göstərə bilərəm? Sorğuları, formaları, hesabatları, səhifələri, makrosları və modulları misal göstərmək olar. Diqqət yetirək indi. Əsas cədvəllər verilənlər bazasının əsas obyektlərdir. Bunu qeyd etdik və görək digər törəmə obyektlər hansı məqsədlər üçün istifadə olunur. Sorğular vasitəsilə cədvəllərdən müəyyən şərtlərə uyğun olan bir və ya verilənləri seçib xüsusi cədvəl formasında təşkil eləyərək istifadəçilərə təqdim edir. Bu cədvəl sorğu obyektidir. Qeyd edək ki, sorğuları bir yox, bir neçə cədvəllər əsasında da yaratmaq olar. Və qeyd etdiyimiz kimi, sorğu əsasında cədvəl verilənlərindən seçilib, yəni xüsusi şəkildə, cədvəl şəklində tərtib olunmuş obyektin özü də verilənlər bazasında saxlanılır. Formalar, məlumatın lazımı şəkildə daha rahat daxil edilməsi və verilənlərə daha rahat baxılması üçün istifadə olunan obyektdir. Hesabatlar, məlumatları çapa vermək üçün istifadə olunur bunlardan, yəni istədiyimiz qaydada verilənlər bazasındakı bizə lazım olan məlumatları çapa göndərə bilərik. Səhifələr verilənlərin HTML kodları ilə ifadə edir və web səhifəyə yerləşdirilməsi üçün nəzərdə tutulur. Makroslar makro komandalardır. Tez-tez istifadə olunan əməliyyatlar bir ad altında birləşdirilir və yaxud da klaviaturanın hər hansı bir hərflər kombinasiyası altında birləşdirilərək həmin əmr, həm və yaxud da həmin hərflər kombinasiyası işə düşdükdə həmin o ardıcıl əmrlər qrupu yerinə yetirilir. Yəni, bu makros dedikdə bu makro komanda başa düşülür. Modullar cədvəl verilənlərini emal etmək üçün yazılan proqramdır. Yəni, bu Visual Basic dilində yaradılmış proqramdır. Yəni, bununla da biz cədvəl verilənlərini emal edə bilərik. Verilənlər bazasının obyektlərini yaratmaq üçün də Create, yəni yarat lent menüsündən istifadə olunur və biz bu dediklərimizi növbəti əməliyyatları proqram üzərində əyani olaraq sizə göstərək. Qeyd etdiklərimizi burada
proqram məhsulunu yükləyərək, aksisi yükləyərək, əyani sürətdə onları göstərək. Qeyd edək ki, aksis proqramını yükləmək üçün bir neçə üsul var idi. Mən elə start menüsünde aksis proqramının üzərində mausun düyməsini sıxmaqla proqramı aktivləşdiririk. Göründüyü kimi, proqramın ilkin pəncərəsi hər hansı bir obyekt yaratmadı. Yəni, belə bir ilkin pəncərə gətirdi. Bu, yenə deyirəm, File New menüsünün sıxdıqda açılan pəncərədir. Və burada bizə verilənlər bazasını yaratmaq üçün müxtəlif variantlar təklif edir. Birinci, baxın, blank desktop database əmrin üzərində sıxdıqda boş verilənlər bazası yaradır və digərlərinə diqqət yetirək, müəyyən mövzularda, baxın, müəyyən mövzulara uyğun verilənlər bazası şablonları təklif eləyir və biz bu şablonların hər hansı birinin üzərində sıxdıqda həmin şablona əsasən hazır verilənlər bazasını yaradır. Biz sıfırdan başlayaraq verilənlər bazasının yaradılması mərhələlərinə baxacaq. Qeyd edək ki, fikir verin, Database 2, mən verilmiş verilənlər bazasının adını dəyişmədim, elə Database adıyla verilənlər bazası yaradıldı. Diqqət yetirin, Database 2 AKDB genişlənməsi ilə yeni verilənlər bazasını yaratdı. Və verilənlər bazasını yaratdıqda, bax, bu hissəsi, baxın bu hissəsinə, deməli, navigation pane deyilir, yəni hərəkət panelidir. Hərəkət hissəsində verilənlər bazasında yaradılacaq obyektlərin siyahısı açılır. Bax, burada siyahlar, məsələn, baxın, bu vurduqda burada siyahlar açılacaq. Hər bir, deməli, obyektlərin tiplərinə uyğun olaraq. Və Excel pəncərəsinin menüsuna diqqət yetirək. File menüsü. File menüsü. Digər ofis proqramlarının menüları ilə eyni olduğuna görə burada təkrarlamayacağıq. Info, deməli, baxın burada da, deməli, info hissəsindən verilmiş baza haqqında məlumat almaq olar, parol qoymaq olar. New menüsü, bayaq dediyim kimi, bax, ilk dəfə olaraq, aksis ilk dəfə yükləndikdə bu menü açılır. Open, hazır, deməli, verilənlər bazası varsa, hazır verilənlər bazasını açmaq üçün də save verilənlər bazasını, fikir verin, table, bir, deməli, changer verim, yaradda saxlamaq üçündür. Save as hissəsində isə digər menülardan, deməli, digər ofis proqramlarından fərqli olaraq burada aksis, deməli, verilənlər bazasını yadda saxlaya bilər. Aksisdəki verilənlər bazasının, məsələn, obyektini yadda saxlaya bilər. Yəni, müxtəlif variantlar təklif edir. Print bazanı çapa göndərmək, close bağlamaq, options olaya, deməli, xüsusiyyətlərə baxa bilərik. Verilmiş verilənlər bazasının əsas, lent menüsünün əsas tabları, qeyd etdiyim ki, home, lent tablarını, great, external date, database tools-dur. Yəni, home menüsü great obyektləri yaratmaq üçündür. External date deməli, xarici verilənlər, verilənlər işləmək üçün. Database tool, əlaqəli cədvəllər. Yəni, bu database tool verilənlərlə iş adlı pəncərədir ki, burada əlaqəli cədvəllər yaratmaq, analiz məsələlərini yerinə yetirmək və s. məsələləri yerinə yetirmək olar. Bundan əlavə, verilmiş aksisin lent menüsü 5 menü deyirik. File, home, great, external date, database tool. Bundan əlavə, kontekstual menülarda açılır. Yəni, əgər cədvəllə işləyiriksə, table tools yaradılır. Əgər sorğularla işləyiriksə, queries tool yaradılır. Hesabatlarla işləyiriksə, hesabatlarla işləmək üçün kontekstual menülar yaradılır və s. Qeyd etdiyim kimi, baza yüklənərkən ilk dəfə cədvəl yaradılır. Və cədvəlin yaradılması da müxtəlif üsullarda aparıla bilər. Həm cədvəl rejimində cədvəllərin elementlərini daxil edə bilərik, həm də konstruktor dediyimiz design rejimində biz cədvəlləri yarada bilərik. Burada deməli, great menüsuna keçdikdə, fikir verin bura, məsələn, bax, burada tables cədvəlin yaradılması, baxın, tables design, bu cədvəl rejimidir, buna əməli operativ rejimdə deyilər, baxın, bu konstruktor rejimdir, konstruktor rejimi, design rejimi, bir də SharePoint-dir, SharePoint-dən hazır deməli, müəyyən məlumatları, SharePoint serverindən müəyyən məlumatları götürmək olar. Məsələn, sorğuları yaratmaq üçün, yəni, bax, burada sorğular deməli, usta rejimində yaradıla bilər, dizayn rejimində yaradıla bilər. Formaların yaradılması üçün formalar forma, yəni boş forma yaradıla bilər. Dizayn konstruktor rejimində yaradıla bilər. Boş və yaxud da ustaların köməyi ilə yaradıla bilər. Burada deməli verilmiş hesabatların yaradılması üçün lent qrupundan ibarətdir. Burada da həmçinin deməli boş
hesabat blanko ola bilər, sıfırdan başlayaraq yaradıla bilər, hazır ustanın köməyi ilə yaradıla bilər, dizayn rejimində yaradıla bilər. Yəni, burada diqqət yetirsə, makro modulların yaradılması Visual Basic dilində qeyd etdiyimiz kimi proqram prosedurlarıdır. Bir də makrosların yaradılması üçün, makro əmrlərdən ibarət, makrosların yaradılması üçün olan lent qrupundan ibarətdir great pəncərəsi. Və diqqət yetirdiyimizə, nə burada great menüsünü izah etməyimin əsas məqsədi odur ki, biz gördük ki, verilənlər bazasına daxil olan obyektləri müxtəlif üsullarla yaratmaq olar. Əsasən, dizayn, konstruktor və digər törəmə obyektləri isə wizard ustaların köməyi ilə, ya deməli, daha çox yaratmaq olur ki, bu ustaların köməyindən istifadə edərək daha sürətli biz deməli, obyektləri yarada bilərik. Keçək deməli, cədvəl menüsünə diqqət yetirək. Cədvəl menüsünda, bax burada biz istənilən, bax burada deməli, verilmiş cədvəl üzərinə, bax burada vurduqda, məsələn burada verilmiş alt menülardan da istifadə eləyib, baxın, burada məsələn, müəyyən əməliyyatlar yerinə yetirə bilərik. Baxın, həmin cədvəlin, bu sütununun tipini təyin edə bilərik. Məsələn, long test, rich test, date time, currency, məsələn, bunları dizayn rejimində sizə göstərəcəm. Yenidən, məsələn, bura, məsələn, demək, show test götürdü ikinci. Məsələn, filed bir sahə bir adını verdi. Sahə bir adını seçib, biz delete düyməsini sıxıb, orada məsələn, başqa ürəyimiz istədiyimiz, məsələn, bizim yaradacağımız cədvəlin atributlarına uyğun olaraq adı dəyişə bilərəm. Məsələn, yazaram tələbə kodu, fərz eləyək. Tələbə, tax ki, kodu bu şəkildə. Və ikinci, yenə də həmin sütunda, sütunun, yəni sahə də deyilir buna, sahədə yerləşək verilənlərin tipini bax burada seçirik. Məsələn, date and time, file deməli növbəti, file 2, file 3 əlavə eləyir, yəni sahə bir sahə ki, biz sahələri seçərək özümüz deməli həmin sahələrin adını dəyişə bilərik. Bu şəkildə biz cədvəl rejimində, yəni verilənlərin cədvəlin strukturunu yaradıb, həm də ora verilənləri daxil edə bilərik. Amma mən əsasən bugün sizə dizayn rejimini təqdim edəcəm. Dizayn rejimi keçmək üçün Home menüsünün View Lent tabına diqqət yetirək. View görünüşdür, yəni istənilən obyekti iki görünüş rejimində təqdim edir. Biri cədvəl rejimində. Buna əməli, operativ rejimdə deyilir. İkincisi, design view, yəni konstruktor rejimində. Məsələn, burada save as deməli, adını deməli, adı bu şəkildə də saxlaya bilərik, qoy belə saxlaya, biz OK düyməsini sıxırıb, fikir verin. Yəni, verilmiş cədvəlin, bizim hazırladığımız table adlı cədvəlin yaradılması üçün konstruktor rejimini, yəni dizayn rejimində deyil, onu konstruktor rejimini ekrana gətirdi. Konstruktor rejiminə diqqət yetirək, konstruktor rejimində işçi sahədə, baxın deməli, cədvəl 3 sütundan ibarətdir. Birinci sütun filed name adlanır. Yəni, burada sahələrin adlarını qeyd eləyəcək. İkinci sahənin adı date type, yəni həmin sütunlardakı verilənlərin tipini təyin edəcəyik. Burada isə təsvir hissəsidir. Yəni, biz həmin sahəyə aid müəyyən məlumatları deməli, verə bilərik. Gəlin, deməli, tələbə adlı, yəni, bax, bu cədvəlin adını dəyişə bilərik. Tələbə adlı, deməli, belə bir cədvəl. Tələbələr haqqında informasiyanı özündə saxlayan hər hansı bir cədvəl yaratmaq istəyir. ID kodunda, bax, burada avtonambə götürülüb. Avtonambə burada verilənlərin tiplərinə diqqət yetirək. Avtonambə sayğac tipli veriləndir. Onların qiymətini biz daxil etmirik. Onların qiyməti birdən başlayaraq avtomatik özü arta-arta gedir. İkinci, məsələn, tələbənin, yazıram burada, ikinci sahə istəyirəm tələbənin soyadı. Adı olsun və fikir verin bura. Short text, qısa mətin tipi təyin edirik. Qeyd edək ki, qısa mətin tipindəki sahədə mətindəki simvolların sayı 255-dən çox ola bilməz. Növbəti sahə, məsələn, tələbənin hansı fakültədə təhsil alması haqqında məlumatı saxlayan sahə yaratmaq istəyirik fakültə və burada da yenidən short text, yəni qısa mətin seçirik. Qrup, tələbənin təhsil aldığı qrupu təsvir eləyən sahə. Bunu da deməli short text götürdük. Təvəllüd adlı
sahə və təvəllüd adlı sahədə biz, bax burada date, deməli, tarix və vaxt tipli məlumat götürürük burada. Baxın bu şəkildə. Orta bal, tələbənin orta balı. Orta bal adlı sahəsindəki verilənlər, qeyd edək ki, həmin verilənləri ədəd tipli götürmək istəyirik. Ədəd tipli verilənlərdən istifadə etmək üçün burada number əmrindən istifadə olunur. Ünvan, ünvan, ünvan hissəsində də yenidən aydın məsələdir. Mətin tiplidir. Telefon nömrəsi. Telefon nömrəsi. Telefon nömrəsini seçdikdə burada number tipindən istifadə olunur yenidən və fərz elə ki, tələbə müəyyən ödəniş ödəyib, ödəniş hissəsinə baxaq. Ödəniş, ödəniş hissəsində məsələn pul vahidi. Fikirlərin burada currency pul vahidi tipindən istifadə edə bilərik. Qeyd edək ki, biz burada cədvəli yaradarkən cədvəlin sütununun, deməli başlıqlarının adlarını qeyd etdik və həmin sahədə, cədvəl sütunu həm də sahə adlanır, həmin sahədəki verilənlərin tiplərini təyin etdik. Aşağı sahədə, baxın aşağıdakı əlavə cədvəl var, əlavə cədvəldə isə həmin sahələrin xüsusiyyətlərini təyin edə bilərik. Məsələn, bax bu hissəyə diqqət yetirək. Tələbənin soyadı adı sahəsini seçdik və göstərdik ki, short text qısa, deməli, mətin tipli verilənlər burada saxlanılacaq və bu mətin tiplərdəki maksimal ölçü, məsələn, fikir verin, sahənin ölçüsü 255 götürülür. Tələbənin soyadı adı 255 yox, biz qeyd edirik ki, maksimal olaraq 30 simvol olsun. Bax, burada bunu aşağıdakı sahədə dəyişə bilərik. Həmçinin, deməli, həmin sahəyə format tipi tətbiq edib, müxtəlif formatlar tətbiq edə bilərik. Daxil etmə formatı tətbiq edə bilərik və s. Məsələn, susma prinsipinə verilənlər daxil oluna bilər. Yəni, biz heç bir şey daxil etmədən default value susmaya olaraq həmin deməli sütunlar bizim bax burada yazdığımız verilənlərə doldurulacaq. Qeyd edək, məsələn, fakültədə də həmçinin bunları dəyişək. 30 eləyək hər birini. Qrup tələbələrini, məsələn, qrup orada demək 30. Sonra təvəllüd. Baxın, burada təvəllüddə, məsələn, formata keçirik. Format hissəsinə diqqət yetirsək, burada tarix formatları, zaman formatları müxtəlif cür, yəni, məsələn, ümumi şəkildə uzun tarix formatı, yəni, bax, qısa tarix formatı və s. deməli, biz buradan, biz həmin deməli, zamanı tarixi daxil etmək üçün hazır, bax, bu şəkildə, bu formata daxil etdiklərimizi salacaq. Orta bal. Orta bal long integerdir. Biz də bilirik, orta bal deməli 0-100 arası dəyişəcək. Ona görə də biz onu integer və yaxud da byte götürə bilərik. Byte tipli 0-dan 255-ə qədər dəyişir. Ünvan hissəsi. Ünvan da deməli, burada 30 simvoldan ibarət. Sahələrin ölçüsü 30 deməli simvol götürürük. Telefon nömrəsi. Telefon nömrəsi number tiplidir, long integer götürdük. Currency də, yəni, bax, bu hissədə də fikir verin. Currency açdıqda. Baxın, burada müxtəlif, məsələn, dollar formatı, euro formatı və s. müxtəlif formatlar da tətbiq olunur. Biz elə ümumi, general number götürərək ümumi formatı tətbiq etdik. Bax, bunları yaratdıqdan sonra əsas məsələlərdən biri də biz tələbənin açar sahə elan etməliyik. Açar sahə hansı sahədir? Açar sahə qiyməti təkrarlanmayan sahədir. Yəni, istənilən verilənlər bazasının cədvəllərini yaradarkən mütləq həmin verilənlər bazasına açar sahə olmalıdır. Əgər biz burada açar sahəni qeyd etməsəydik, yəni avtonom və özü avtomatik açar sahə kimi avtosayğacı təmin edir. Məsələn, tələbənin soyadı sahəsinə, fakültə sahəsinə, məsələn, demək, qrup sahəsinə, təvəllüd sahəsinə açar sahə tətbiq edə bilərik kimi. Yəni, məsələn, fakültə sahəsinə açar sahə elan edə bilər. Çünki fakültələrin adları təkrarlanmır. Eyni bir, məsələn, verilənlər bazası universitet üzrə təkrarlayıb, demək, baza yaradırıqsa təkrarlanmır. Bura açar sahə təyin edə bilərik. Lakin tələbənin soyadı adı sahəsini açar sahə elan edə bilmərik. Çünki eyni soyadda, eyni adda, eyni ata adına malik tələbə ola bilər ki, onda həmin tələbənin adını, aidləri fərqlənsə də həmin tələbənin adını daxil etmək mümkün olmayacaq. Çünki açar sahə elan elədiyimiz sahə sahənin qiymətləri təkrarlana bilməz. Yəni, açar sahə birbaşa həmin verilmiş cədvəl yazılarını identifikasiya edir. Bax, bunu yaradıqdan sonra biz cədvəl rejiminə keçirik. Cədvəl rejiminə keçmək üçün həmçinin, baxın, burada vəziyyət sətri dediyimiz sətir, baxın, buradan, həm buradan keçmək olar, baxın,
cədvəl formasına, həm də konstruktor formasına getmək olar. Məsələn, burada soruşur, yadda saxlayır, yadda saxlayır. Baxın, cədvəl formasına keçir, etdi. Məsələn, ödəniş, baxın, burada 0 dollar kimi, məsələn, yazıldı. Tələbənin haqqında məlumatları bura yazmaq istəyirik. Tələbə haqqında məlumatları yazanda bir-bir yazırıq. Məsələn, burada qələm rejimişə düşdü. Baxın, qələm şəkli yarandı. Bu onu göstərir ki, biz verilənlərin daxil edilməsi rejimindəyik. Məsələn, Səmədov tutaq, Elçin. Tab düyməsini sıxdıqda növbəti sahəyə keçid edir. Növbəti sahə, məsələn, fakültənin adı, fərz edək tarix fakültəsidir. Növbəti tab qrupun nömrəsi, fərz edək 800. Bakı 67-dir. Tab deməsi təvəllüd. Baxın burada təvəllüd əgər bugünü daxil edirsinizsə, buradan illəri də seçib, tarixlərin üzərini seçdikdə avtomatik daxil eləyəcək. Mən avtomatik daxil eləmirəm. Deməli, ümumi susma prinsipinə görə aralarında nöqtə işarəsi yazılır. 04-09 fərz elə 2000 bu şəkildə. Orta bal fərz elə tutaq ki, 78 baldır. Ünvan hissəsində mən ünvanı çox yazmayacağam. Çox yazmadıqda, məsələn, tutaq ki, Bakı şəhəri yazıram. Bakı, telefon nömrəsi. Telefon nömrəsi, məsələn, yazıram 55, 56, ödəniş, tutaq ki, 345. Enter düyməsini sıxdıqda yeni sətrə keçid edir. Yəni, biz verilənlər daxil etdik və biz ikinci verilənləri burada həmin cədvələ daxil edə bilərik. Ola bilər ki, biz cədvəl verilənlər üzərində müəyyən dəyişiklik aparmaq istəyirik. Yəni, strukturunda, quruluşunda dəyişiklik apara bilərik. Bunun üçün yenidən, baxın, View Home menüsünün View rejimindən Design View hissəsinə keçib, yenidən burada dəyişikliklərimizi eləyə bilərik. Məsələn, telefon nömrəsində, məsələn, Input Mask, demək, maskaya uyğun olaraq verilənləri daxil edə bilər. Məsələn, maskaya uyğun olan verilənləri daxil etmək üçün, gəlin, belə bir maska daxil edək. Məsələn, mötərzədə operatorun kodu, məsələn, tutaq ki, bu şəkildə olsun, 0-0. Məsələn, bu şəkildə. Məsələn, bu şəkildə verilənləri bu şəkildə daxil etsin. Məsələn, save və keçirik cədvəl rejiminə. Cədvəl rejiminə diqqət yetirsək, baxın, telefon nömrəsinə baxdınız. Telefon nömrəsi, baxın, bizim daxil etdiyimiz maska. Maska, yəni bizim daxil etdiyimiz forma şəklində cədvələ daxil ediləcək. Məsələn, gəlin belə deyək, bu cədvəli doldurmaq istəyirsə, fikir verin. Tutaq ki, 70. Baxın, mənim deməli verilmiş cədvəlin konstruktor rejimində sahə xüsusiyyətləri bölməsinə daxil etdiyim maska əsasında verilənlər bu cədvələ daxil edilir. Və biz bu şəkildə verilənləri cədvələ doldura bilərik. Və bu bizim demək cədvəl yaradılması üsullarını bildik. Yəni, iki üsulla. İndi biz məndə deməli, əvvəlcədən hazır cədvəl yaratmışdım. Hazır cədvəli burada işə salmaq istəyirəm. Aha, tələbə bazası adlı bazada və tələbə adlı cədvəl yaratmışıq. Yəni, vaxtımıza qənaət etmək üçün, bax, belə bir cədvəl yaradılıb. Home menüsünün menülərinə diqqət yetirək. Home menüsünün, View menüsünün, aydın oldu ki, Home menüsünün nədən istifadə olunur? Birinci lent tabı View-dur, görünüş rejimi, cədvəlin həm konstruktor rejimində, həm də cədvəl rejimində, operativ, yəni əməl rejimində təsvir olunması. İkinci menüsü, cədvəlin ikinci menüsü, clipboard menüsüdür. Mübadilə buferi ilə əməliyyatları yerinə yetirmək olar burada. Yəni, yazının köçürülməsi, kəsilməsi, silinməsi, formatın tətbiq olması bildiyimiz Office proqramındakı mübadilə buferi əməliyyatlarıdır, bunu bilirsiniz. Üçüncü lent tabı sort and filter. Deməli, lent qrupunun əmrlərindən ibarətdir. Qeyd edək ki, burada istənilən cədvəldən əlavə digər obyektlərə də, əsasən cədvəl elementlərinin, obyektlərin elementlərinə müxtəlif filtrlər tətbiq edə bilərik. Baxaq, deməli, hansı filtrlər tətbiq edə bilərik. Məsələn, filtri tətbiq etdikdə, bax, burada select ol hamısını. Məsələn, müxtəlif, baxın, burada bunları sildikdə heç biri görsənməyəcək. Biz burada bütün sahələrin, bax, burada tələbə soyad ad hissəsinə filtr vermişik, hamısı görsənsin. Və yaxud da orta bal hissəsinə diqqət yetirək. Orta bal hissəsini seçib burada filtr tətbiq etmək istədikdə, məsələn, mən deyirəm ki, balı 85 olanların siyahısı çıxsın. Məsələn, burada digərlərini söndürərik.
Baxın, digərlərini söndürdükdə, OK düyməsini sıxdıqda, bağlı deməli, 85-85-dən yuxarı, indi bax burada selection hissəsində bir də diqqət yetirəcəyik və burada bu düyməni basdıqda tətbiq etdiyimiz filtr sönür. Selection hissəsinə baxaq. Selection hissəsində, məsələn, bax bunu seçmişəm. 82 bal. 82 bal selection hissəsindən, baxın, 82-dən yuxarı, 82-dən aşağı. Yəni, məsələn, baxın, less than 82-dən kiçik olan, orta bal olan tələbələrin siyahısını ekranda saxladı. Yəni, bizim daxil etdiyimiz şərtlərə uyğun olaraq filtr tətbiq eləyir, həmin şərtlərə uyğun olaraq cədvəl verilənlərini ekranda göstərir. Qeyd etdik yenə, baxın, deməli, biz onu yenidən tətbiq etdiyimiz filtri söndürdükdə cədvəlin bütün verilənləri təsvir olunur. Baxın, burada yenə edirəm, bərabərdir. Yəni, tutaq ki, bizə lazımdır 100 bal yığan tələbə. Məsələn, həmin 100-ü seçirik, equals, yəni 100-ə bərabər olan. Məsələn, 100-ə bərabər olmayan və yaxud da, məsələn, burada qeyd elədiyimiz hər hansı bir nəyi seçmişiksə, buradan, məsələn, 92-dən kiçik bərabər olanlar, 92-dən böyük bərabər olan, between arasında, məsələn, yaza bilərik burada, between sözünü seçdikdə, baxın, yəni mən deyərəm ki, məsələn, burada 60-la, 60 olmasın, məsələn, 80-lə, tutaq ki, 100 arasındakı verilən, orta balı 80-lə 100 arasındakı olan tələbələrin siyahısını ekranda çıxaracaq və filtr qoşulduqda gördüyümüz kimi sahənin başlığında, adında, məsələn, bax, burada filtr işarəsi düşür, yenidən filtri söndürə bilərik. Daha mürəkkəb filtrləri yaratmaq üçün genişləndirilmiş filtrləri, baxın, burada advanced filtr, bax, belə bir pəncərəni seçdikdə, bax, buradan daha geniş biz, deməli, filtrləri yarada bilərik. Aha. Növbəti yazılardır. Yəni, cədvəlin istənilən sətrinə biz yazı deyirik. Bax, yazılar üzərində yeniləmə var, yeni yazı əlavə etmək olar, yadda saxlamaq olar, yazını silmək olar. Deməli, yazıdakı, məsələn, qrammatik səhvləri yoxlamaq olar. Həmçinin cədvəldə, məsələn, bax, fikir verin, burada yazılan elementləri üzərində, yazının hündürlüyü, yəni yazının, məsələn, müxtəlif, yəni sahənin eni və s. əməliyyatlarını burada yerinə yetirmək olar. Məsələn, total. Total burada, məsələn, cəmləmə əməliyyatıdır. Özündən yuxarıda, məsələn, bax, burada total hissəsində, baxın, count, məsələn, müəyyən funksiyalar var, həmin funksiyaları tətbiq eləyərək, bax, bu hissədə cəmləmə əməliyyatlarını yerinə yetirmək olar. Verilmiş cədvəlimizə diqqət yetirək. Biz qeyd etdik ki, find lent tabına diqqət yetirək. Find lent tabı digər ofis proqramlarında olduğu kimi lazım olan daxil edilmiş söz, söz birləşməsi və s. Yəni, simvol-simvol ardıcılığına görə mətndə axtarış yerini yetirir. Bu isə text formatingdir. Yəni, biz verilmiş cədvəlimizdəki mətnlərə müxtəlif tipli formatlar verə bilərik. Yəni, bu şəkildə biz müxtəlif tipli formatlar, deməli, verə bilərik. Bu şəkildə. Yəni, biz dəyişirik rəng, ki, bildiyimiz kimi, yağlı rejim, italik və s. Mərkəzdən yazmaq, soldan və sağdan düzləndirmə. Yəni, nömrələmiş siyahların yaradılması, şriftin növünün dəyişdirilməsi və s. formatlaşdırma əməliyyatlarını verilmiş cədvəlimizə tətbiq edə bilərik. Cədvəl yaradılmasına baxdıq və cədvəllər üzərində müəyyən hansı işləri görmək olarsa onları qeyd etdik. İndi isə aksisdə digər obyektlərin yaradılması məsələlərinə diqqət yetirək. Çox qısa şəkildə onlar haqqında sizə məlumat vermək istəyirəm. Digər obyektləri yaratmaq üçün Axis proqramını Great Lent tabından istifadə olunur. Great Lent tabından göründüyü kimi burada biz, məsələn, çox cədvəl yaratmaq istəyiriksə, bax, hazır şablonlar təqdim edir birinci menüsü. Hazır şablonlardan istifadə edərək biz müxtəhəmin şablonlara uyğun müxtəlif obyektlər yarada bilərik. İkinci Great Lent menüsünün ikinci lent qrupu table-dır, cədvəllər yaratmaq üçündür. Biz cədvəl yaratmağı göstərdik. Üçüncü isə queries-dir, yəni sorğular. Sorğular nədir? Sorğular bizim daxil etdiyimiz şərtlərə uyğun olaraq cədvəl verilənlərindən həmin şərtlərə uyğun verilənləri çeşidləyərək cədvəl şəklində tərtib edib əlverişli şəkildə bizə təqdim edir. Sorğuların yaradılması da iki üsulla mümkündür. Wizard rejimində və design rejimində. Usta rejimində və konstruktor rejimi. Biz usta rejimindən istifadə edirik, nisbətən daha sürətli, daha rahat olduğu üçün. Query wizard, məsələn, yadda saxladıq.
Məsələn, fikir verin, burada yeni belə bir pəncərə açılır və diqqət yetirək sorğunun hansı obyektə əsasən yaradılması. Bizdə bir cədvəl olduğuna görə orada bir neçə cədvəl də ola bilər və cədvəldən əlavə sorğu da ola bilər. Burada cədvəl əsasında, ilk dəfə olaraq cədvəl əsasında yaradılır. Biz seçirik, tələbə 2 cədvəl əsasında yaradılacaq və burada biz sorğumuza hansı sütunları əlavə etmək istəyiriksə, baxın, tələbənin soyadı adı. Burada bir-bir sahələri tətbiq eləyir, həmin bizim sorğumuza əlavə edir. Yox, mən istəmirəmsə yenidən bu düyməni sıxaraq, həmin bizim yaradacağımız sorğudakı həmin sahəni oradan silə bilərik. Bax, bu hissəni basdıqda isə, bax, bu düyməni sıxdıqda cədvəl tələbə 2 cədvəlindəki bütün sütun başlıqları sorğuya əlavə olunur. Mən hamısını tətbiq etməyəcəm. Məsələn, tələbənin soyadı, adını istəyirəm olsun. Məsələn, qrup, fakültəni istəyirəm, məsələn, daxil edək, fakültəni göstərsin. Təvəllüd yox, orta balı məsahəsini sorğuya istəyirəm əlavə olunsun. Və ünvan hissəsini istəyirəm deməli. Verilmiş sütuna əlavə olunsun. Next düyməsini sıxırıq və burada susma prinsipinə görə deməli qeyd edirik və tələbə 2 query, yəni tələbə 2 sorğu adı verir və finish düyməsini sıxdıq. Fikir verin, bizim istədiyimiz sütunlara uyğun olaraq cədvəli bura yerləşdirdi. Amma verilmiş cədvəlin dizayn rejiminə keçirdikdə, baxın, belə bir bu şəkildə də yeni bir cədvəl yaratmaq olar. Baxın burada, bax bu hissədə query, məsələn, bax bunu bir də yenidən tətbiq edək. Yenidən create, baxın bu fikir verin. Query design, yəni design rejimində burada hansı cədvəl əsasında yaradılırsa, tələbə 2 cədvəlini daxil edirik. Tələbə 2 cədvəlini daxil etdikdə hansı düymələr, baxın filed, burada açılır. Məsələn, tələbənin soyadı, adı, bax bu hissədə. Yuxarı hissədə, məsələn, bu hissədə seçirəm, fakültə, bax, bu hissədə seçirəm qrup, bu hissədə seçirəm, məsələn, orta balı, bu hissədə biraz fərqli götürəcəm, ünvanla əlavə telefon nömrəsində deyəcəm ki, bura daxil edilsin. Və burada fikir verin, sahələr hansı cədvəllərdən seçilib? Ola bilər, bizim verilənlər bazamızda bir neçə cədvəl ola bilərdi və bizim sorğumuz bir neçə cədvəl əsasında, bax, burada yaradıla bilərdi. Yəni, burada, məsələn, tələbənin soyadadır, tələbə 2-dən, fakültə tələbə 2-dən də ola bilər. Bəzi informasiya başqa bir cədvəldə olardı. Həmin cədvəlin sütununu daxil edərdik və burada, deməli, hansı cədvəldən seçilibsə həmin sütun, bax, buradan qeyd edəcəkdik. Sort. Sort nədir, uşaqlar? Nizamlama. Nizamlama necə aparılmalıdır? Artma ardıcılığına görə, yox, azalma ardıcılığına görə. Yəni, bax, bunu seçdikdə, ascending, descending dedikdə, bu verilmiş tələbənin soyadı, adı, sütunu əlifba sırası ilə A-dan Z-ə qədər və yaxud da əksinə olaraq nizamlanır. Show verilmiş sorğunun, sütunların görsənib ekranda, yəni görsənməməsini təmin edir. Bax, burada biz bunu söndürsək, görsənməyəcək. Aydındır. Və burada kriteriya var. Kriteriya nəyə əsasən? Biz şərt qoyacağıq. Həm hansı şərtlər əsasında, deməli, bu cədvəl yaradılsın. Bu dizayn konstruktor rejimində sorğunu yaratdıqdan sonra fikir verin, sorğunu icra et düyməsini sıxdıqda artıq fikir verin, query 1 adında, tələbə query bir başqa bir sorğudu, query 1 adında başqa bir cədvəl yaratdıq, sorğu yaratdıq və sorğuda verilənləri diqqət yetirək. İndi bura diqqət yetirək uşaqlar, kriteriya qoymaq istəyirik. Cədvəli necə ki, həm cədvəl rejimində, həm konstruktor rejimində təsvir edə bilirdiksə, eyni ilə sorğuları da həm cədvəl rejimində, həm də dizayn rejimində tətbiq edə bilirik. Dizayn rejiminə tətbiq etdikdə, bax, burada dizayn rejimində kriteriya hissəsi var. Kriteriya hissəsindən biz müəyyən şərtlər qoya bilərik. Həmin müəyyən şərtlərə uyğun olaraq, həmin sorğunun içindən və yaxud da cədvəl verilənlərin içindən bizə lazım olanları çeşidləyərək, seçərək cədvəldə bizə təqdim edəcək. Kriteriya hissəsinə, orta bal hissəsinə kriteriya qoyaq, yəni şərt. Burada böyükdür, məsələn 90. Böyükdür 90, demək şərti qoyduq. Orta balları içərisindən 90-dan orta balı böyük olan tələbələrin və hansı tələbələrin ad və soyadlarını, fakültəsini, ünvanlarını ekrana çıxaracaq. Bunun üçün yenidən sorğunun yerinə yetirilməsi üçün run düyməsi üzərinə sıxırıq. Baxın, yəni burada orta bala diqqət yetirək 92-94. Yəni, bax, bu şəkildə
Bizim daxil etdiyimiz şərtlərə uyğun olaraq cədvəl verilənlər üzərində müəyyən deməli seçimlər yerinə yetirə bilərik. Yəni bunu da yenidən silə bilərəm. Məsələn, sildikdən sonra deyərəm ki, məsələn, ünvan hissəsini ekranda istəmirəm göstərim. Yəni, şov hissəsində bu hissəni söndürdükdə və yaxud da kriteriyə əlavə edib və ya növbəti kriteriyə daha mürəkkəb şərtlərə uyğun olaraq verilənlərin seçilməsi məsələsini həll edə bilərik. Sorğu yaratdıq və sorğu yaratdıqdan sonra diqqət yetirək, hərəkət panelində tələbə 2 query adlı sorğu yaradıldı. Eyni qayda ilə Great menüsuna keçərək biz forma yarada bilərik. Formaları da həm konstruktor rejimində, həm wizard usta rejimində, həm boş formadan istifadə edərək, yəni müxtəlif üsullarla yaratmaq olar. Qeyd etdi ki, əvvəlki slaytlarda formalar verilənlərin daha rahat daxil edilməsi və verilənlərə daha rahat baxılması üçün istifadə olunur. Keçək deməli, usta rejimindən istifadə edərək forma yaradaq. Bu şəkildə forma yaratmaq istəyiriksə, baxın, yəni forma ustası ekrana gəlir və forma ustasını yaratdıqda biz bütün sahələri həmin formamıza əlavə etmək istəyirik. Bax, fikir verin, burada tələbə query idi. Mən tələbə 2-siz, baxın, yenə mən formanı həm sorğuya əsasən, həm tələbə 2-yə əsasən yarada bilərəm. Tələbə 2-yə əsasən yaradırıq, yaratdıqda bütün sahələri əlavə etmək istəyirəm, əlavə etdik. Next, verilmiş formamın sütunlar şəklində mi, cədvəl şəklində mi və s. hansı şəkildə olmasını burada seçə bilərəm. Mən sütunlar şəklində olduğu kimi saxlayıram. Next düyməsini sıxırıq. Elə tələbə 2 adı altında da yadda saxlayırıq. Sadəcə olaraq tələbə 2 form adı verəcək. Finish düyməsini sıxdıqda biz fikir verin burada baxın belə bir forma aldıq. Məsələn bizdə 10-cu yazılıdır, eləmi? Biz məsələn tutaq ki mən buradan baxın bu şəkildə 2-ci yazıya, 3-cü yazıya, 4-cü yazıya vəziyyət səhvinin aşağısında bax oxları vuraraq geriyə, əvvəli oxlarını vuraraq biz birbaşa bir yazıdan digər yazıya keçərək bir həmin yazılara, informasiyalara baxa bilərik. Və yaxud da ID hissəsində məsələn 5-dir deməli, bax bu hissədə deməli daxil edərək bax bu hissədə deməli verilmiş cədvəl verilənlərimizdə məsələn 3-ü daxil edib 3-cü yazıya birbaşa baxa bilərik. Bax bu növbəti yazıya, bax bu ox əvvəlki yazıya keçir. Bu ox 1-ci yazıya, bu ox deməli sonuncu yazıya keçir. Yanındakı bax bu yanında bu sarı işarə olan hissə isə yeni yazının əlavə edilməsi. Yeni yazını əlavə etmək üçün new tələbənin soyadı, adı. Məsələn yeni məsələn yazıram Aslan. Özüm elə yazıram ki, diqqətimizi cəlb etsin. Bu şəkildə əlavə etdik. İndi cədvələ diqqət yetirir uşaqlar. Cədvələ diqqət yetirdik ki, görəcəyik ki, baxın, aslanlı aslan bizim formadan daxil etdiyimiz veriləni cədvələ yerləşdirdi. Yəni, verilənlərin formadan yəni istifadə edərək, baxın, tələbə 2 forması buradan daxil etdiyimizi həmçinin tələbə cədvəlinə əlavə elədi. Həm verilənlərin cədvələ daha rahat daxil edilməsi, həm də cədvəl verilənlərinə daha rahat baxılması üçün istifadə olunur. Yəni, biz burada, yenə deyim, 7-ci yazıya baxmaq istəyiriksə, bax bu hissədə 7-ni daxil edib, enter düyməsini sıxdıqda 7-ci cədvəldəki 7-ci yazıya baxa bilərik. Eyni ilə Great menüsündən hesabat, report deyilən, yəni hesabat da yarada bilərik. Hesabatlar verilənləri çapa göndərmək üçün istifadə olunan, yaradılan obyektlərdir. Hesabatlar da həmçinin boş hesabat blankından istifadə edilərək yaradıla bilər, konstruktor rejimindən istifadə edilərək yarada bilər və
ustanın köməyi ilə yaradıla bilər. Məsələn, biz ustanın köməyi ilə verilmiş hesabatı yaradaq. Bunun üçün hansı nəyə əsasən yarada bilərik? Fikir verin, tələbə 2-yə və sorğulara görə biz forma yarada bilərik. Tələbə 2-yə əsasən yaratmaq istəyirəm. Tələbənin soyadı, adı lazımdır. Bir-bir əlavə edirəm. Məsələn, tələbənin qrupu və tələbənin orta balı bizə lazımdır. Bu verilmiş sahələrdən ibarət hesabat yaratmaq istəyirik. Next, qeyd etdik ki, hesabatlar verilənlərin çapa göndərilməsi üçün tərtib olunur. Bax, bu şəkildə ustadan istifadə edərək, baxın, belə bir A4 vərəqi. Gördüyünüz kimi, artıq cədvəl şəklində deyil, A4 vərəqində çapa getmək üçün nəzərdə tutulan mənim istədiyim cədvəldən, istədiyim sahələri, informasiyaları həmin sorğuya əlavə edir və ekrana diqqət yetirək. Bu zaman print çapa getmək üçün yaradılan obyekt olduğundan çapa getmək üçün lazım olan əmrləri özündə əks etdirən əlavə bir deməli menyu, kontekstual menyu açılır. Baxın, deməli ölçüsünü, sahələri və s. landscape, columns, sütunlu və s. bax bu şəkildə bu parametrim əmrləri üzərinə sıxaraq bizə lazım olan parametrlər tətbiq edib verilmiş hesabatımızı çapa göndərə bilərik. Və qeyd edək, çap rejimə diqqət yetirək. Çap rejimdə biz heç bir redaktor əməliyyatı apara bilmərik və bu ön baxış print çapdan əvvəlki ön baxış pəncərəsi açılır və biz çapa göndərdikdən sonra həmin pəncərəni bağladıqda yenidən məsələn tələbə deməli verilmiş tələbə və yaxud da digər sorğu və yaxud da forma və s. hər hansı bir obyektə keçib yerinə yetirə bilərik. Baxın, burada diqqət yetirək, raport, yəni hesabat bölməsində də yaratdığımız tələbə 2 adlı hesabat yerləşdi. Artıq deməli bizim verilənlər bazamızda 4 obyekt yaratmış olduq. Bugünkü dərsimiz bu qədər. Əlaqəli cədvəllərin yaradılması haqqında geniş mühazirə materialları və misal nümunələri mühazirə konspektlərində öz əksini tapıb və oradan tanış ola bilərsiniz. Sağ olun.